Əziz tamaşaçılarımız, bugün efirimizin ilk qonaqları qida mühəndisi, qida təhlükəsizliyi hərəkatının rəhbəri Məhsəti Hüseynova və qida təhlükəsizliyi üzrə ekspert Seymur Qafarov. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Hoş gəldik. Gəlin birinci başlayaq ki, ümumiyyətlə, qida mühəndisi nə deməkdir? Bu barədə bir açıqlamağı verək və onların öhdəlikləri nədən ibarətdir? Kimlə başlayacağım? İcazə verirsiniz, Məhsət xanım. Siz məhsətləşin. Onda biz gedib qayıtlar. Mən səndən soruşmaq istəyirəm. Kimdir bu qida mühəndisi? Sən. Buyurun. Demək, bununla bağlı əvvəlcə təşəkkür edirəm dəvət etdiyiniz üçün. Sabahınız xeyirli olsun. Hər bir izləyicinin də sabahı xeyirli olsun. Qida mühəndisliyi ixtisası, qida mühəndisliyi yanaşması, belə deyək, 1989-cu qısa tarix haqqında məlumat versək, 1989-cu ildə Amerika Birləşmiş Ştatlarında Mərkəzi Təhlükəsizlik Mərkəzi, əvvəllər Şura, sonra isə Təhlükəsizlik Mərkəzi halında təsis edilmişdir və bunun artıq beynəlxalq səviyyədə daha innovativ üsullarla həlli yolları, qida mühəndisliyi ixtisasının vasitəsilə qida təhlükəsini, qida idarə etmələrinin həlli yolları yaranmışdır. Ölkəmiz olaraq isə hələ Sovet İttifaqı dövründə, Böyük Vətən müharibəsi illərində, 1941 və 45-ci illərdə isə artıq qida mühəndisliyi ilə və qidaların vahid bir yoxlama, belə deyək, reviziyasının aparılmasına bağlı işlər görülmüşdür. Bu yanaşma klassik yanaşmadır. Hal-hazırda isə qida mühəndisləri daha müasir, daha innovativ yanaşma ilə dünyada çalışırlar. Nə edirlərdi onlar? Bunlar əsas işləri qida məhsullarının istehsalı, zamanı, onların əlavə olunan qida əlavələrinin, onların ingredientləri, onların kalkulyativ formalarının hazırlanması, həmin ərzaq məhsullarının ilk emal olunduğu yerə və həmin yerə gətirilən xam malı, yəni bu deyək, tarladan süfrəyə qədər olan mərhələlərə nəzarət edir və bütün bu nəzarət boyunca yeni innovativ həll yolları deyir, inkişaf etmiş ölkələrdəki mexanizmlər araşdırır. Daha çox bu sahə ilə maraqlanan şəxslər, bu sahə üzrə belə deyək, mütəxəssislər, qida mühəndislərimiz klassik yanaşmada fizika, riyaziyyat, kimya yönümlü olurdular. Artıq yeni modernizə olunmuş yanaşmalarda isə bunları ayrı-ayrı laboratoriyalar yerinə yetirdiyindən daha çox onlar araşdırma, sosial məsələlər, bununla bağlı müəyyən simpozium və konferanslarda əldə olunan məlumatın öz təşkilatlarına və ya ölkələrinə inteqrasiya olunması ilə məşğuldur. Yəni bildiyimiz qidanın tərkib hissəsini ərsəyə gəlməsi ərəfəsində bütün proseslərə nəzarət edənlər qida mühəndisləri. Yəni onun faydalarından tutmuş, ziyanına kimi hətta bu insanlar bizə məlumat verə bilərlər. Bəli, bəli, bəzən deyirlər ki, məsəl üçün hansısa məhsulun ingredientlərini oxuyanda orada yazılır Y və rəqəmlər yazılır. Bu bizim təbii ki bilmədiyimiz hansısa komponentlərdir, amma qida mühəndisi yəqin ki ona baxan kimi başa düşür ki, bu nə qədər orqanikdir, bu nə qədər xeyirlidir. Yəqin ki bir çox komponentlər qatılır ki, məsəl üçün bu qida uzun müddət xarab olmasın. Amma uzun müddət xarab olmayan qida da demək bir o qədər də zərərlidir bizim orqanizmimiz üçün. QMO olur və bir çox genetik modifikaya uğramış məhsullar olur tərkibində. Mən istəyirdim Məhsəti xanımla söhbətimizi davam eləyək. Məhsəti xanım, biz az əvvəl sizi də təqdim eləyəndə dedik ki, siz qida təhlükəsizliyi hərəkatının rəhbərisiniz. Bu hərəkat nə ilə məşğuldur və siz bu təhlükəsizliyin qeydində necə qalırsınız? Çox sağ olun, təşəkkür edirəm və xüsusi təşəkkürümü bildirirəm ki, bu mövzunu daima gündəmdə saxlayırsınız. Çünki qida təhlükəsizliyi bir ölkənin, milli genofondun sağlam olması üçün, sağlam inkişafı üçün çox vacib amillərdən biridir. Və bunu sadəcə qida mühəndisləri və yaxud qida təhlükəsizliyində çalışan insanlar deyil, hər birimizin borcudur. Çünki dünyada bugün dinamik inkişaf gedir və xüsusilə də biznes maraqları çərçivəsində fəaliyyət göstərən insanlar, sahibkarlar daha çox alır. Və burada da əsasən gündəlik istehlak olunan nədir? Qidadır. Qidada daha çox hilələrə və daha çox qazanc əldə etməyə əl atırlar və təbii ki, məhz bu problemləri deyərəm gördük. Gördükdən sonra 2008-dən fəaliyyətə başlasaq da 2015-ci ildən artıq qida təhlükəsizliyi hərəkatını qurduq.
Ve hal-hazırda 20 mindən çox üzvümüz var. Ne güzel. Əsasən deyərdim ki, 5 yaşdan başlayaraq ve yaş məhdudiyyəti yoxdur. Herkes bizim üzvümüzdür. Ve bunlar əsasən gənclər... Üzvlər neydir? Çox özür istəyirəm, Məsədi xanım. Necə? Üzvlər neydirlər? İndi o barədə də məlumat verəcəm. Əsasən bizim gənclərdən olan üzvlərimiz qida mühəndisliyində təhsil alan tələbələrdir və yaxud da həkimlərimizdir ki, hansı ki sağlamlıqla, qidalanma ilə bağlı birbaşa əlaqəli ya çalışırlar, ya təhsil alırlar. Onların vasitəsilə biz kütləvi maarifləndirməni həyata keçiririk və marifləndirmə etdikcə də dediyim kimi bir digər məsələn sağlam qidalanma ilə qida təhlükəsizliyi ilə məlumatsız olan fərqli sahələrdə çalışanlar olar və nəyə görə mən 5 yaş dedim biz xüsusilə az yaşlılarla da çalışırıq çünki bir insan orqanizminin sağlam olması üçün onun ilk 8 yaşa qədər dövründə nələrlə qidalanır, hansı qidalardan alır o gündəlik lazım olan sanki onun bünövrəsini bəli, bəli. Ona görə mütəmadi olaraq biz bağçalarla və az yaşlı uşaqlarla eyni zamanda da valideynlərlə çalışırıq. Həmin bu üzvlərimizdən bizim istehsal müəssisələrinin rəhbər vəzifəsindən tutmuş digər çalışanları da yenə bizim üzvlərimizdir ki, onlar da öz növbəsində həm maarifləndirməni, həm də istehsal prosesini bizim ümumi şəkildə ictimaiyyətə çatdırmağımızda belə kömək edirlər. Ona görə ümumiyyətlə, əsasən qida təhlükəsizliyi hərəkatımızın məqsədi sağlam həyat tərzinin formalaşdırılması, zərərli vərdişlərdən uzaqlaşdırılmaq və xüsusilə qida təhlükəsizliyi sahəsində tarladan süfrəyə də qida zəncirinin hər bir mərhələsini əhatə edən maarifləndirmədir və sosial şəbəkələrimizdə biz kütləvi maarifləndirməni aparmaq üçün maarifləndirici video çarxlar, məqalələr və eyni zamanda da çox gözəl qeyd etdiniz ki, bugün hər yerindən duran və yaxud da sosial şəbəkədə çox asanlıqla bir səhifə açıb, oradan-burdan götürdüyü məlumatları maarifləndirmə amaçlı və yaxud da özünə cəlb etmək üçün paylaşırlar. Biz bu halların da qarşısını almaq üçün mütəxəssisləri belə artıq tanıtmağa başlayırıq ki, və elə Seymur bəylə də bizim işbirliklərimiz olub və eyni zamanda da digər qida texnologlarıyla da biz öz könüllərimizi görüşdürürük. Bu sahədə yəni geniş bir əhatəli şəkildə qida təhlükəsi sahəsində çalışırıq. Mənə Seymur bəy, zəhmət olmasa bizə deyərdiniz, ən söhbət təhlükəsizlikdən gedirsə, təbii ki, burada təhlükə var ki, təhlükəsizlikdən söhbət gedir. Ən təhlükəli qidalar hansılardır və nəyə diqqət eləməlidir alıcılar? Müntəzəm olaraq müxtəlif yerlərdən nələrsə alırıq, bu tələbəzlər ola bilər, bu hansı bir qidalar ola bilər? Nəyə diqqət eləmək lazımdır? Nə tövsiyə edirsiniz bu halda? Ərzaq məhsullarının alınması zamanı istehsalçı tərəfin müəyyən hüquq öhdəlikləri olduğu kimi, istehlakçı tərəfində özünün qanunverici ilə tənzimlənən bir həm öhdəlikləri, həm də onun tələb hüququ vardır. Bu, istehlakçıların hüquqlarının müdafiəsi haqqında qanunun 15-ci maddəsi ilə tənzimlənir və digər qanunvericiliklərdə də buna bənzər müddəalar mövcuddur. Mütləqdir ki, istehlakçı malı aldığı zaman onun həm etiket göstəricilərinə, onun belə deyək, saxlanç şəraitinə, ilkin olaraq riayət eləsin və bununla bağlı tələb eləsin. Və digər qidalar isə, ümumi olaraq qidalar isə, hansı ki gündəli işlənən qidalar var və belə deyək, daha uzun müddətli saxlanıla bilən qidalar var. Yəni, bildiyimiz quru qidalar, dənli bitkilər. Amma gündəli işlənən qidaların içərisində ən çox diqqət yetirilməli məsələlər riskli və xüsusi riskli qrupa düşən qidalardır. Bax, onları bilmək istəyirik ki, hansılardır? Riskli qidalara ət, süd məhsulları tərkibi təşkil edən qidalar, hansı ki, riskli olmasının səbəbi onların xarab olma ehtimalı və heyvan mənşəli olduğundan saxlanmasının, qorunmasının daha çətin olmasıdır. Bəli, istənilən ət mi? Bu, balıq, ət, balıq ola bilər, ət ola bilər, ət məhsulları ola bilər, hər hansısa, indi bilirsiniz də, artıq dövrümüzdə yeni qidalar, yeni qida yanaşmaları ortaya çıxır. Deyək ki, vakum paketlərdə olan qidalar, eko paketlərdə olan qidalar, soyudulmuş şəkildə təmin olunan qidalar. Və siz tövsiyə edərdiniz ki, ümumiyyətlə, paketlərdə olan qidalardan əsasən istifadə edirik? Qidanın insanla təmasda, yəni bugün artıq bir məişət daxilində qida qəbul olmur. Deyək ki, ailəmizdə qəbul etdiyimiz qidanın risk göstəriciləri ilə, ictimai yaşı müəssisəsində, deyək şadlıq saraylarında, el şənliklərində və ya gündəlik qidalanmada, restoranlarda, kafelərdə qəbul etdiyimiz eyni yanaşma deyil. Biri ailə mənşəddir, bəlli bir ailə üzvləri vardır və idarə eləmək rahatdır. Örnəyin,
evə girəndə valideyn deyə bilər ki, məktəbliyə ki, əlivi yumamış süfrəyə oturma. Tam doğru. Amma bu ictimai yaşıda deyilməz ki, əlivi yumamız yeməyə toxunur. Amma Seymur bey, eyni zamanda da siz az əvvəl qeyd elədiyiniz tez xarab olan məhsullardan və uzun müddətli olan məhsullardan. Məsəl üçün, elə insanlar var ki, deyək ki, yulafı götürək. Bir var ki, sən yulafı özün bişirirsən südlə və s. əlavələrlər. Bir də var ki, o qədər proseslərdən keçən hazır yulaflar var ki, süd dökün o hazırdır. Təbii ki, özün bişirdiyin daha xeyirli olacaq. Nəinki, çox tez bir zamana hazırlanan yeməklər. Bilirsiniz, ekonomik və praktik üsulla daha qısa vaxt çərçivəsində böyük kütləni qidalandırmaq işinə ictimai qidalandırmaq deyilir. Bəli. Bu antik qədim dövrlərdən də belədir. Böyük bir ordu səfərə gedir. Əlbəttə onu qidalandırmaq üçün yolda rahat daşına bilən və gec xarab ola bilən. Sanki kosmonavtların yeməkləri kimi də balaca qablaşdırılmada. Artıq bəli, tamamilə düz deyirsiniz. Yeni yaranmış prinsiplər, hansı ki, yeni ildən artıq bizim ölkəmizdə də müəssisələrdə müvafiq orqanlar tərəfindən tələb olunacaq. O, elə kosmik araşdırmalar aparan və belə quru qoşunlarının təhlükəsizliyini təmin etmək üçün qurulmuş bir sistemdir. Aydındır. Çünki biz hələ, deyək ki, körpə idik, bilirdik ki, xüsusi kapsullarla qidalanırlar kosmonavtlar. Bu, ultra təhlükəsizlik sistemin qurulmasıdır da. Ona görə beynəlxalq yanaşmada da bu 100%-lik qida təhlükəsizliyi. Yəni, bundan uzun müddət insan qidalansın və heç kim tələf olmasın. Əgər biz bunu istəyiriksə, ona 100%-li nəzarət tətbiq eləməliyik müəyyən yanaşmalarda. Aydındır. Məsələn, xanım, sizlə davam edək. Qida mühəndislərinin yetişdirilməsi. Təbii ki, təhsilin alınması, onların qida mühəndislərinin çoxalması üçün nə etmək lazımdır və bu proseslər necə gedir? Ümumiyyətlə, Azərbaycanda az öncə Seymur bəy də qeyd etdi. 41-ci ildən artıq qida mühəndisliyinin tədrisini başlayıblar. Ancaq təbii ki, qida mühəndisliyi elə bir sahədir ki, bu hər gün yenilənməlidir. Və Azərbaycanda bir çox universitetdə qida mühəndisləri yetişdirir. Bunun başında Azərbaycan Dövlət İqtisad Universiteti gəlir, Gəncə Aqrar Universitetidir. Hal-hazırda Dövlət Neft və Sənaye Universitetində də var, Turizm Menecmentdə də. Baxın, bir neçə universitetdə var. Amma demək istəyərdim ki, qida mühəndisliyi elə bir sahədir ki, burada nəzəri biliklərdən çox daha çox praktik biliklərin əldə olunması daha məqsədə uyğundur və daha vacibdir. Ancaq bu praktik dərslərin keçirilməsi üçün heç də hər universitetin kifayət qədər laboratoriyası yoxdur. Laboratoriyaları keçirmək üçün cihazları, digər lazım olan ləvazimatları yoxdur. Belə olan halda həmin qida mühəndisi tam mütəxəssis şəklində yetişə bilmir. Və ona görə yaxşı olardı ki, bu hansı ki, qida mühəndisi yetişdirirsə, təbii ki, biz İqtisad Universitetindən danışsaq, bizim orada kifayət qədər peşəkar müəllimlərimiz var. Onlar hansı ki, digər ölkələrdə də təhsil alıb, dünyadakı beynəlxalq standartları da Azərbaycana gətirirlər, onun təhsilində də əsas istifadə edirlər. Ancaq qida mühəndisliyi yetişdirilməsi üçün, yenə də deyirəm, birinci növbədə praktik dərslərdir. Çünki hər bir qida mühəndisliyində tədris alan tələbə mütləq şəkildə laboratoriyada iştirak etməlidir. Ancaq, deyək ki, təhsil aldı Məsiyyəti xanım. Mən istəyirdim Seymur bəyinlə söhbətə davam edək. Təəssüf ki, vaxtımız azdır, sizi çox mövzunu əhatə eləyək. Bax, deyək ki, bir nəfə, indi bizi izləyən gənclər, abituriyentlər təhsil aldılar. Onlara hansı perspektivlər gözləyir? Onlar bu təhsili bitirəndən sonra hansı sahələrdə işləyə bilərlər? Konkret hansı sənət üzrə işləyə bilərlər? Bu sahə, təşəkkür edirəm. Bu sahəni demək bitirən gənclər hazırda biz bununla bir özəl şəkildə də məşğuluq. Bəli. Yəni müəyyən təlim və konsultasiyalar da verib fikirlərimizi həm həmkarlarla, həm bu sahəyə yeni atılan könüllərlə bayaq Məhsət xan da qeyd elədi. Maksimum şəkildə bölüşməyə çalışırıq. Və səmimi şəkildə sizə deyim, həm də bir bazar araşdırması da aparmışıq bununla bağlı. Bugün bu sahənin tələb olunan vəziyyətinə uyğun olaraq o tələbin qabağına verilən təklif çox azdır. Aha, yəni yetərli sayda iş yerləri olaraq, var onlar bəli, bununla bağlı yetərli sayda iş yerləri var. Artıq əvvəlki kimi deyil, deyək ki, hər hansısa bir deyək, brand və yaxud franchising şəkildə çalışan müəssisə gedirdi, Azərbaycan müəssisəsi gedirdi ölkə xaricində İtaliyadan həmin o restoranın, həmin o ictimai yaşı müəssisəsinin franchisingini aldı. Bütün hər şeyi gətirirdi bura. Dizayn, dekorasiya, üniformalar, ingredientlər, hətta burada hazırlayacağı deyək ki, sendviçin çörəyinə ununa qədər oradan gətirirdi. Bəli. Amma heç vaxtda oradakı kimi qida təhlükəsi idarə edicisi götürmürdü işə. Buna ehtiyacın olmadığını bildirirdi. Nəyə görə? Çünki qida və içki menecerləri, yəni FMB menecerlər dediyimizlə kifayətlənirdi.
Artıq bugün Azərbaycan belə deyək, tələblərində də bunun tələbləri var və bu ixtisas üzrə nümayəndə olmalıdır ki, müvafiq qurumların tələbləri yerinə yetirilsin, izləməsi aparılsın, gündəlik olaraq bununla bağlı e-qanun portalında verilən məlumatlar oxunsun. Ən yaxşı vəziyyət. Azərbaycanda artıq müəssisələrimiz istər istehsal, istər ictimai yaşa, istər ilkin emal. Artıq xam mal satma yanaşmasından qaçınırlar. Yəni, artıq hazır məhsul satmağa çalışırlar. Hazır məhsul da bildiyiniz kimi istehsal prosesidir. İstehsal prosesi də yerinə yetirirsənsə, qida məhsuludursa, qida mühəndisi və qida texnologu olmadan mümkün deyil yerinə yetirmək. Yəni, kifayət qədər elə fürsətdən istifadə edib bildirirəm. Yəni, kifayət qədər də var. Bəli, bəli, bəli. Məsəd xanım, bəs hansı universitetlərdə, hansı tədris mərkəzlərdir ki, məhz qida mühəndislərini yetişdirirlər və ümumiyyətlə, bunun təbliğini necə aparmaq lazımdır, nə düşünürsünüz? Az öncə qeyd etdiyim kimi, birinci növbədə Azərbaycan Dövlət İqtisad Universiteti, Gəncə Aqrar Universiteti, Texnik Universitet, Dövlət Neft və Sənaye Universiteti, Turizm və Menecment Universitetində, bir də Kooperasiya Universitetində qida mühəndisliyi tədrisi aparılır və dediyimiz kimi, birinci növbədə praktik və laboratoriyaların əl çatan olması və əsas da həmin tələbələrin mütəmadi olaraq istehsal sahələrinə onların aparılması təşkil olunmalıdır. Beynəlxalq təcrübə mənə çox maraqlıdır əslində. Beynəlxalq təcrübə. Beynəlxalq təcrübədə belə deyərdik ki, mühəndislik fakültəsində beynəlxalq təcrübədə qiyabi təhsilə yer verilmir. Amma Azərbaycanda qiyabi təhsil var qida mühəndisliyi üzrə. Yəni, o Azərbaycanda tətbiq olunsa, çünki qida mühəndisliyini qiyabi şəkildə təhsil alanda kifayət qədər mütəxəssis yetişdirilmir və belə olan halda da təbii ki, həmin insanların gələcəkdə həm perspektivli çalışması, həm də iş tapması çətinləşir. Ona görə mütləq şəkildə birinci bu qiyabi təhsilin ya daha çox praktik işlərin, praktik dərslərin və eyni zamanda istehsal müəssisələrinin aparılması təmin olunmalıdır. Olmursa, deyərdim ki, yəni sadəcə o təhsili verir deyə o fakültələrin olması o qədər də vacib deyil. Ancaq yenə də tələbələr qida mühəndisliyini oxusa belə günlük digər proqramlarda sertifikat proqramları var. Qida ilə bağlı keyfiyyətə nəzarətdir və eyni zamanda məhsulların saxlanılması ilə bağlı, ISO ilə bağlı proqramlar var ki, gündəlik bunu özlərini yeniləmək üçün, inkişaf etdirmək üçün mütləq şəkildə bu proqramlarda iştirak edib digər bilik və bacarıqların əldə olunmasını təmin etməlidirlər. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Düşünürəm ki, bizi məlumatlandırdığımız kimi də bu sahəyə marağı olan gənclərimizi də maraqlandırmış olduz. Uğurlar arzuladıq hər birimizdə. Yeri gəlmişkən, çox maraqlı bir sualdır. Gənclərdə maraq var məhz qida mühəndisliyinə? Bugün var, var. Yəni biz o xüsusilə gənclərlə çalışdığımız üçün qida artıq gələcəyin, qida mühəndisi gələcəyin peşəsidir deyə daha çox insanlar artıq orada təhsil almağa, öyrənməyə can atırlar. Axı, mənə maraqlıdır ki, həmin qida mühəndislərini artıq təhsil almış, püxtələşmiş qida mühəndislərini gətirib restoranlardakı səhər yeməyi ilə tanış eləsin. Onlar bu haqda nə deyərlər? Maraqlı, indi bunu keçid alacaq əziz tamaşaçılarımız. Nəzərinizə çatdıraq ki, bugün efirimizin qonaqları qida mühəndisi, qida təhlükəsizliyi hərəkatının rəhbəri Məhsəti Hüseynova, eyni zamanda da qida təhlükəsizliyi üzrə ekspert Seymur Qafarov. Uğurlar sizə. Təşəkkür edirəm. Təşəkkür edirəm sizə.